Keçmiş məcburi köçkünlərə müjdə, işğaldan azad olunmuş ərazilərdəki evlərini özləri tikə biləcəklər. Bununla bağlı Nazirlər Kabinetinin hesabatında nəzərdə tutulub. Qeyd edilib ki, bərpa quruculuq proseslərində iştirak etmək istəyən şəxslər tərəfindən konkret müraciətlər olduğu halda onlara yaşayış məntəqələrinin bərpası və yenidən qurulması ilə bağlı təsdiq olunmuş planlara baxıla bilər. Belə bir müraciət isə var və özü də az deyil. Elə bu günlərdə Əslan Laçından olan bir qrup sakin müraciət edərək evlərini özləri tikmək və yurda daha tez qayıtmaq imkanlarını tezləşdirmək istəyini dilə gətiriblər. Kəndin infrastrukturunu, yolunu, elektrik şəbəkəsini, su təşkilatını öz vəsaitim hesabına bərpa eləyirəm və sakinlər də öz vəsaiti hesabına evlərini bərpa eləmək və ancaq bunlar xahiş edir ki, əvvəlki evləri harada yerləşmişdirsə, məhz o evi, o ev olması təbii ki, evin çoxları uçulub dağılıb, onun yanında ev tikilsin və bunların əvvəl olduğu deyək ki, 25 sot, nə bilim, nə qədər yerlər var idisə, o həyatiyan sahədə bunlara verilsin ki, onlar bir də orada kənd təsərrüfatı ilə məşğul ola bilsin. Əslən Laçın rayonunun Alıqulu kəndindən olan Şahin Məmmədov deyir ki, keçmiş məcburi köçkünlərin tikinti bərpa işlərinə cəlb edilməsi həm bölgənin inkişafını sürətləndirməyə kömək edər, həm də büdcə vəsaitinə qənaət edilər. Bugün işğaldan azadılmış yerlərdə yaşayan insanların potensialından istifadə etmək lazımdır və onlar daha, deyək ki, ora qayıtmaq üçün daha arzuludurlar, daha bu işə dəstək verə bilər, nəinki onların övlətləri. Yəni, düşünürəm ki, bu işi uzun illərə saxlamaq, biz gözləsək ki, hər kənd parçalana uyğun illər, 10 illər, 20 illər, bu uyğun bir şey deyil. Şahin Məmmədov onda bildirdi ki, işğaldan azad olunmuş ərazilərə köçürülən doğma obaya qovuşan sakinlərin yurt yuvalarına dönüşü onlara yeni bir nəfəs, təzə bir ruh verəcək və bu tarixi məqamı bəxş edənləri heç vaxt unutmayacaqlar.